salam uşaqlar. Bizim bugünkü Azərbaycan dil dərsindən olan mövzumuz ümumiləşdirici təkrardır. Biz ikinci bölmə üzrə ümumiləşdirici təkrara başlayırıq. Uşaqlar, ikinci bölmədə nələr öyrəndiyimizi gəni yadımıza salaq. Biz çoxlu mətnlərlə tanış olmuş, onların məzmununu, ideyasını müəyyənləşdirmiş, eyni zamanda həmin mətnlərə dair müxtəlif çalışmaları yerinə yetirmişdik. Elə bizim dərsimizin 62-ci səhifəsində də bu mətnlərin məzmunu ilə bağlı olan 5 çalışma verilmişdi. O çalışmalardan bəzilərini şifahi şəkildə, bəzilərini isə yazılı şəkildə yerinə yetirmək lazımdır. Bu 5 çalışmanın hamısının yerinə yetirilməsini mən sizə həvalə edirəm. Bu çalışmalardan ikisini, yəni 3-cü və 4-cü çalışmanı şifahi şəkildə yerinə yetirmək lazımdır və bunu yoldaşlarınızla müzakirə eləsəz, daha da yaxşı nəticələr əldə edərsiniz. Digər tapşırıqları isə artıq dəftərinizdə yazılı şəkildə yerinə yetirə bilərsiniz. Növbəti 6-cı tapşırıq isə və ondan sonra gələn 7-ci və 8-ci tapşırıqlar isə bizim bölmə üzrə keçdiyimiz dil qaydasına aiddir. Həmin qaydalardan birincisi zərflə bağlıdır. İkincisi isə zərfin mənaca növləri ilə əlaqədar olacaq. Uşaqlar, zərfi biz bu bölmədə keçdik və onun əsas nitq sözü olduğunu öyrəndik. İndi isə gəlin, verilmiş tapşırıq vasitəsilə zərflə bağlı işlərimizi bir daha xatırlayaq. Verilmiş sözləri əvvəlcə say və ya sifət, sonra isə zərf kimi cümlələrdə işlədir. Uşaqlar, gördüyünüz kimi kitabınıza nəzər salsaz, burada verilmiş sözlərin necə yerinə yetirilməsi və şərtin necə yerinə yetirilməsinə bağlı bir nümunə göstərilmişdir. Nümunədə deyilir, tədbirə xeyli adam gəlmişdi, onlar xeyli söhbət etdilər. Gördüyünüz kimi hər iki cümlədə xeyli sözün altından xətt çəkilmişdi. Deməli, cümlələrin birində o say və yaxud sifət kimi, digərində isə zərf kimi işlənmişdi. Gördüyünüz kimi burada miqdar bildirdiyinə görə, deməli, o sifət ola bilməz, o saydır. Gəlin, baxaq görə, hansı cümlədə o say, hansı cümlədə isə o zərfi bildirir. Tədbirə xeyli adam gəlmişdi cümləsində, xeyli sözünün yanında isim işlənmişdi. Yəni, xeyli sözü ismə aiddir. Deməli, bu cümlədə işlənən xeyli sözü saydır. Amma ikinci cümlədə isə onlar xeyli söhbət etdilər. Buradakı xeyli sözü isə hərəkət bildirən sözlə əlaqədardır. Deməli, buradakı söz zərfdir və zərfin kəmiyyət bildirən mənasına aiddir. Uşaqlar, bunu nəzərə alaraq biz digər bizə verilmiş sözlərə baxırıq. Burada 4 söz verilmişdir. Gözəl, aydın, az, bir qədər. Mən bu sözlərdən ikincisi, yəni aydın sözünə aid bəzi nümunələr yazmışam. Həmin nümunələrə diqqət yetirək və o nümunəyə uyğun olaraq digər 3 sözü artıq siz yazacaqsınız. Cümlələr belədir. Aydın səma yazın gəlişini göstərirdi. Dağların ətəyindəki kənd aydın görünür. Uşaqlar, gördüyünüz kimi hər iki cümlədə aydın sözünün altından xətt çəkilmişdir. Bir cümlədə aydın sözü sifət kimi, digər cümlədə isə aydın sözü zərf kimi işlənmişdir. Bəs gəlin araşdıraq, nə zaman o sifət kimi, nə zaman zərf kimi işlənib? Aydın səma deyildiyi anda, burada olan birləşmədə aydın sözü səma sözünə izah edir, yəni səma sözünə aiddir. Səma da isim olduğuna görə, deməli, aydın sözü burada sifətdir. Və dağların ətəyindəki kənd aydın görünürdü cümləsində isə, aydın sözü hərəkət bildirən sözlə əlaqədardır. Buradan belə nəticəyə gəlmək olar ki, aydın sözü burada zərfi bildirir. Gəlin onun üzərində biz hansının sifət, hansının da zərf olduğunu qeyd edək. Siz bunu sadəcə olaraq cümlənizin yan tərəfində də mötərizəyə alaraq bildirə bilərsiniz. Aydın sifət, buradakı aydın sözü isə zərfdir. Gəlin növbəti tapşırığa nəzər salaq. Növbəti tapşırığımız isə uşaqlar, 7-ci tapşırıqdır. Dəftərinizdə nümunəyə uyğun cədvəl tərtib edin və tapşırığı tamamlayın. Uşaqlar, siz kitabınıza nəzər salırsınız. Kitabınızda olan sözləri mən eyni zamanda burada da yazmışam. Həmin sözlər bunlardır. Torpaq, mən, siz, 15, çoxlu, qanadlanmaq, fikirləşmək, yaraşıqlı, möhkəm, dəfələrlə və dərhal. Gördüyünüz kimi, müxtəlif nitq hissələrinə aid olan sözlər verilmişdir və bir cədvəl verilmişdir ki, cədvəldə nümunə olaraq bir sətir yazılmışdır və həmin nümunəyə uyğun olaraq ikinci sətri mən dolduracağam. Digər sətirlərin doldurulması isə artıq sizin işiniz olacaq. Gəlin baxaq, birinci söz torpaq sözüdür.
Birinci xanada sözün özünü, ikinci xanada aid olduğu nitq səsini və sualı, üçüncü xanada isə həmin sözün işləndiyi cümləni qeyd eləmək lazımdır. İndi biz də eyni qayda ilə növbəti sözü qeyd eləyəcəyik. Gəlin baxaq. Uşaqlar, birinci sözümüz torpaq sözüdür. İkinci sözümüz isə mən sözüdür. Gəlin burada sözü qeyd eləyək. Mən. İndi isə aid olduğu nitq səsi və sualı qeyd eləməyə çalışaq. Uşaqlar, biz 3-cü sinifdən öyrənmişdik ki, mən, sən, o, biz, siz, onlar, bunlar əvəzlikdir və şəxs əvəzlikləridir. Gəlin onun aid olduğu nitq səsini yazaq, əvəzlik və onun sualını verək. Uşaqlar, sualı verdiyimiz anda mən, kim, mən, kim sualına cavab verir? Gəlin sualı qeyd edək və mən sözünün işləndiyi bir cümlə yazaq. Məsələn, mən dərslərimə həmişə hazıram. Gəlin bunu qeyd edək. Mən dərslərimə həmişə hazıram. Uşaqlar, mənim yerim çatmadığına görə mən aşağı hissədə yazıram. Siz isə təbii ki, tam xətt çəkmirsiniz. Cümləni yazıb bitirdikdən sonra bu cədvəlin sətrinin xəttini çəkib növbəti sətrə keçirsiniz və davamını yazırsınız. Bu qədər uşaqlar. Bax, bu minvalla digər sözləri də yazaraq həm nitqisələrinə aid eləyəcəksiniz, suallarını yazacaqsınız. Eyni zamanda onların işləndiyi cümləni quracaqsınız. Və bizim 8-ci çalışmamız, yəni sonuncu çalışmamız belədir. Cümlələrdə nöqtələrin yerinə uyğun gələn zərfləri əlavə edin və sualını müəyyən edin. Uşaqlar, gəlin sözlərə baxaq. Yenicə, birlikdə, xeyli, sürətlə. İndi isə gəlin kitabımızda verilmiş cümlələrə baxaq. Həmin cümlələr bunlardır. Birinci, dostlar dərslərini hazırladılar. Dostlar dərslərini necə hazırladılar? Sualını verdik. İndi isə uyğun gələn sözü yazmağa çalışaq. Sizcə ora yenicə, birlikdə, xeyli, yoxsa sürətlə sözü uyğun gələr? Dostlar dərslərini birlikdə hazırladılar. Deməli, bura birlikdə sözü uyğun gələcək. İkinci cümləyə baxaq. Qardaşım maşını sürürdü. Qardaşım maşını sürətlə sürürdü. Gəlin, onu da qeyd edək. Sürətlə sürürdü. Və beləliklə, bundan sonraki 3-cü və 4-cü cümlələri artıq siz özünüz sərbəst yerinə yetirə bilərsiniz. Uşaqlar, indi isə dərs bitdikdən sonra sizin edəcəyiniz tapşırıqlara baxaq. Həmin tapşırıqlar bunlardır. Səhifə 62-də mətnlərə dair tapşırıqları yerinə yetirmək lazımdır. Həmin tapşırıqlar mənim qeyd elədiyim kimi əvvəldə dediyim 5 tapşırıqdır və həmin tapşırıqlardan ikisini şifahi şəkildə, digər üçünü isə yazılı şəkildə yerinə yetirəcəksiniz. İkinci tapşırığım isə səhifə 62-də dil qaydalarına dair tapşırıqları tamamlamaq lazımdır. Çünki gördüyünüz kimi tapşırıqların hərəsinə dair bəzi nümunələri mən çəkdim. Digərlərinin artıq tamamlanması sizin işinizdir. Və üçüncü, halal pul mətnini oxuyun. Ağıllı ballı, növbəti dərsə hazırlaşmaq lazımdır. Və növbəti dərsimiz əməksevərlik bölməsi üzrə olan birinci mətn olacaq. Halal pul. Mətni öncədən oxuyursunuz. Biz isə onun üzərində iş aparacaq. Bu qədər ağıllı ballar. Biz artıq bugünə olan dərsimizi yekunlaşdırırıq və sonda koronavirus təhlükəsindən qorunmanın yollarını xatırlayaq. Ara məsafəsi saxlayırıq, maska taxırıq və əllərimizi sabun, su, dezinfeksiya edici maddələrlə təmizləyirik. Beləliklə, həm özümüzü, həm başqalarını virusdan qoruyuruq. Sağ olun, sağlam olun, növbəti dərslərdə görüşənə qədər. Salam əziz balalar. Bugün biz sizinlə yeni mövzu ilə tanış olacağıq. Mövzumuzun adı 3 rəqəmli ədədi 1 rəqəmli ədədə bölmə adlanır. Dərsliyimizin 39-cu səhifəsindəki tapşırıqlardan bir qismini yerinə yetirməyə çalışacağıq. Əvvəlcə yadınıza salım ki, ötən dərsimizdə biz 2 rəqəmli ədədin 1 rəqəmli ədədə bölünməsindən danışmışdıq. Və yadınızdadırsa, biz o dərsdə bölünmə əlamətinə görə verilmiş misalların qalıqlı və ya qalıqsız olduğunu müəyyən edirdik. Həmçinin
qismətin təxmini olaraq neçəyə bərabər olacağını da müəyyən etməyi öyrənmişdik. Bax, həmin qaydalardan bəzilərini bu dərsdə də tətbiq edəcəyik və daha bir neçə yeni məlumatla da tanış olacaqsınız. Gəlin tapşırıqların həllinə keçək. Uşaqlar, 3 rəqəmli ədədi 1 rəqəmli ədədə bölərkən, 2 halı birlikdə sizinlə nəzərdən keçirəcəyik. Birinci baxdığımız misalda diqqət etsək görərik ki, bölünənin ilk ən böyük mərtəbə vahidi, yəni yüzlük mərtəbə vahidi 7-yə bərabərdir. Və bu 7 ədədi 3-dən, yəni böləndən böyükdür. Bu müqayisəni burada qeyd edirəm. Daha sonra isə əvvəlcə istərdim sizinlə birlikdə bu bölmə əməlinin nəticəsi olaraq alınan qismətin təxmini olaraq hansı aralıqda yerləşəcəyini birlikdə müəyyən edək. Əvvəlcə bölünənə yaxın 2 yuvarlaq ədədi, hansı ki bu ədədlər 3-ə bölünən ədədlər olmalıdır, həmin ədədləri müəyyən edək. 3-ə bölünən və 700-ə yaxın 2 ədəd, bu ədədlər biri 600 olacaqdır, digəri isə 900 olacaqdır. Gəlin bu ədədləri 3-ə bölək. 600-ü 3-ə böldükdə nəticədə qismət 200-ə bərabər olacaq, 900-ü 3-ə böldükdə qismət 300-ə bərabər olacaq. Deməli, bizim misalın cavabı, yəni qismətimiz bu aralıqda yerləşəcək. 200-dən böyük, 300-dən kiçik olacaq. İndi isə gəlin həmin bu bölməni yazılı olaraq yerinə yetirək. 714 bölünsün 3. İlk bölməyə yüzlük mərtəbə vahidlərindən başlayacağım. Belə ki, yüzlük mərtəbə vahidi bayaq qeyd etdiyimiz kimi böləndən böyükdür və 7-ni 3-ə böldükdə bu zaman qismətdə 2 yüzlük yazacağım. 2-ni 3-ə vurduqda nəticədə 6 alınır və çıxmaqla qalığın qalıb qalmadığını yoxlayıram. Nəticədə 1 yüzlüyüm qalır. 1 yüzlük, yəni 10 onluğa bərabərdir. 10 onluğa daha bir yuxarıdan bir onluq da əlavə edirəm və nəticədə 11 onluq alınır. 11 onluğu 3-ə bölürəm. 11-in içində 3, təbii ki, 3 dəfə yerləşəcəkdir. İndi isə gəlin 3-ü 3-ə vurmaqla alınan hasili çıxaq və qalığın qalıb qalmadığını yoxlayaq. Bu zaman qalıq 2-yə bərabər olacaq, yəni 2 onluğa bərabər olacaq. 2 onluğu 3-ə bölməzdən əvvəl yanına 4 təkliyi də əlavə edəcəyəm və nəticədə 24 təklik alınacaq. 24 təkliyi 3-ə böldükdə qismətə bir 8 yazacağım. Təkrar 8-i 3-ə vurub, qalığın qalıb qalmadığını yoxlayıram və nəticədə qalıq 0-a bərabərdir. Beləliklə, bölmə tam yerinə yetirilmişdir və qismət 238-ə bərabər oldu. Əgər fikir versəniz, 714 ədədi bayaq təxmini olaraq müəyyən etdiyimiz 2 yuvarlaq ədəddən daha çox 600-ə yaxındır. Deməli, bu deməkdir ki, qismətin də 200-ə yaxın olacağı gözlənilir. Bölmə zamanı həqiqətən də biz bunu müşahidə etdik. Həqiqətən də 238 ədədi 200-ə daha yaxındır. Digər misalın həllinə baxaq. Bu misalda isə fikir versəniz, bölünənin ilk ən böyük mərtəbə vahidinin sayı, yəni yüzlük mərtəbə vahidinin sayı böləndən kiçikdir. Gəlin bu halı da sizinlə birlikdə nəzərdən keçirək. Əvvəlcə, yenə də qisməti təxmini olaraq müəyyən edək. 6-ya bölünən və 144-də yaxın, yaxın dedikdə biz həm 144-dən kiçik və 144-dən böyük 2 yuvarlaq ədədi götürəcəyik. Lakin bu zaman yuvarlaq ədəd götürərkən, fikir versəniz, yüzlük mərtəbə vahidinin sayı 6-dan kiçik olduğuna görə biz onluqların sayına görə həmin yuvarlaq ədədi axtaracaq. Belə ki, verilmiş ədəddə onluqların sayı 14-ə bərabərdir. Və vurma cədvəlinə görə əgər düşünsək ki, 14-ə yaxın
və 6-ya bölünən ədədlər hansı ədədlərdir? Bu, təbii ki, 12 və 18 olacaqdır. Və onları yuvarlaq ədəd kimi götürdükdə, bu 120 və 180 olacaqdır. Gəlin, bu ədədləri 6-ya bölək. 120-ni 6-ya böldükdə, qismətdə 20 alacaq. 180-ni 6-ya böldükdə isə qismətdə 30 ədədini alacaq. Uşaqlar, 144 ədədi 120-yə daha yaxındır, nəinki 180-ə. O zaman bizim tapacağımız qismət də 20 ədədinə daha yaxın olacaq. Və bir sözlə 20-30 aralığında yerləşəcək, amma 20 ədədinə daha yaxın olacaq. Bu bölmənin yazılı formada yerinə yetirilməsini isə istərdim sizinlə birlikdə modelin üzərində həyata keçirək. Yəni, onluq və yüzlük blokların köməyi ilə modelləşdirək və modelləşdirmə zamanı yazılı bölməni də yerinə yetirək. Qeyd etdiyim kimi, 144/6 misalını modelin köməyi ilə yazılı şəkildə həll etməyə çalışaq. Əvvəlcə fikir versəniz, 144 ədədini onluq və yüzlük blokların köməyi ilə modelləşdirmişəm. Belə ki, burada bir ədəd yüzlük, 4 ədəd onluq və 4 ədəd təklik var. Gəlin, indi bu misalın yazılı yerinə yetirilməsi üçün model üzərində onu tətbiq edək. Əvvəlcə fikir verin, uşaqlar, bir ədəd yüzlüyüm var və bu yüzlüyü 6 yerə bölmək mümkün deyil. Bunun üçün mən gərək onu onluq bloklara ayırım. Bir yüzlüyün içində 10 ədəd onluq blok vardır. Və mənim burada 4 ədəd də onluq blokum var. Həmin onluq blokları da verilmiş onluq bloklarını əlavə etdikdə, nəticədə 14 ədəd onluq blok əmələ gəldi. Verilmiş misalda bölməyə mən onluqlarla başlayacağam. Yəni, gördüyünüz kimi, buradan təkcə yüzlüklərin sayı 6-ya bölünmədiyi üçün mən həm yüzlük, həm də onluq mərtəbə vahidlərinin sayını götürəcəyəm. Gəlin, indi 14 onluğu 6-6 qruplaşdıraq. Bu zaman nə görürsünüz uşaqlar? 2 ədəd 6 onluq yerləşir. Bu deməkdir ki, qismətə ilk yazacağım ədəd 2 onluq olacaqdır. Daha sonra isə qalığın qalıb-qalmadığını yoxlamaq üçün 2-ni 6-ya vururam və nəticəni 14-dən çıxıram. Nəticədə mənim 2 onluğum qalır. Həqiqətən də modeldən göründüyü kimi 2 onluğumuz qalmışdır. İndi həmin o 2 onluğu 6 yerə bölməliyəm. Lakin 2 onluğu 6 yerə bölmək üçün mən gərək onu təkliklərə ayırım. 2 onluğun təbii ki 20 təkliyə bərabərdir. Modeldən göründüyü kimi bizim 4 təkliyimiz də var idi. Həmin o 4 təkliyi 20 təkliyə əlavə etdikdə nəticədə 24 təkliyə alınır. Artıq mənim 24 təkliyim vardı. İndi həmin o 24 təkliyi 6 yerə böləcəyəm. Gəlin onları 6-6 qruplaşdıraq və nəticədə görürük ki, 24 təkliyin içində bu 4-ə bərabər oldu. Eyni ilə bax bu qaydanı biz yazıda da təsvir edirik. Gördüyünüz kimi 4 təkliyi 2 onluğa əlavə etdim, 24 təkliyi alındı və 24 təkliyi 6-ya böldükdə nəticədə qismətə 4 təkliyini əlavə etdim və qalığın qalıb-qalmadığını yoxlamaq üçün 4-ü 6-ya vurub, nəticədə 0 qalığını tapdım. Beləliklə, bu model bir daha sizə 144/6 misalını əyani şəkildə necə bölməyin lazım olduğunu bir daha göstərdi. İndi isə dərslikdə verilən misallardan bir neçəsini birlikdə həll etməyə çalışaq. Birinci misala baxaq. Əvvəlcə qisməti təxmin edin, sonra isə yazılı olaraq dəqiq hesablayın. Baxdığımız misalda fikir görürsünüz ki, bölünənin ən böyük mərtəbə vahidinin sayı bölənlən kiçikdir. Belə olduğu halda biz bölməni onluqlarla başlayacaq. Yəni, verilmiş ədəddə bölməni 38 onluqla başlayacağım. Əvvəlcə gəlin qisməti təxmin edək. 38-in içində 38-ə yaxın 5-ə bölünən yuvarlaq ədədləri müəyyən edək. Bu 38-ə yaxın olan bir 35-dir, kiçik olan və 38-dən böyük olan isə bu 40-a bərabərdir. Beləliklə, həmin yuvarlaq ədədlər 350 və 400 olacaqdır.
Gəlin bu ədədləri 5-ə bölək. 350-ni 5-ə böldükdə nəticədə 70 alacağım. 400-ü 5-ə böldükdə isə nəticədə 80 alacağım. Deməli, misalımızın qisməti 70-80 aralığında yerləşəcək. Hansı ədədə daha çox yaxın olacaq sizcə? Fikir versəz, 385 400-ə daha yaxındır. Deməli, tapdığımız qismət də 80-ə daha yaxın olacaq. Gəlin, indi bu bölməni yazılı şəkildə yerinə yetirək. 385 bölünsün 5. Yenə də bölməni onluqlarla başlayacağım. 38-in içində 5, 7 dəfə yerləşəcək. 7-ni təkrar 5-ə vurub, qalığın qalıb qalmadığını yoxlayıram. Bu 3 onluğa bərabər olacaq. 3 onluğa 5 təklik əlavə etməklə 35 təkliyi alıram. 35 təkliyi 5-ə böldükdə qismətə 7 əlavə edirəm və təkrar olaraq 7-ni 5-ə vurub, qalığın qalıb qalmadığını yoxlayıram. Qalıq 0-a bərabərdir. Beləliklə, qismət artıq məlumdur. Həqiqətən də 77 ədədi 80-ə daha yaxındır. Baxdığımız bu misal uşaqlar bizə bir daha göstərdi ki, qismət 2 rəqəmli olacaqdır. Çünki qismətin 2 rəqəmli olması üçün mütləq bölünənin ilk mərtəbə vahidinin sayı böləndən kiçik olmalıdır. Belə olduğu halda qismət 2 rəqəmli olacaqdır. Gəlin, indi digər bir misala da baxaq. Əvvəlcə qisməti təxmin edin, sonra isə dəqiq hesablayın. Baxdığımız misalda bölünənin ilk mərtəbə vahidi, yəni yüzlük mərtəbə vahidi böləndən böyükdür. Bu deməkdir ki, artıq qismətin 3 rəqəmli olacağını müəyyən etdik. İndi gəlin, əvvəlcə qisməti təxmini müəyyən etməyə çalışaq. 3-ə bölünən 684-ə yaxın, yəni həm kiçik, həm də böyük olmaq şərti ilə 2 ədəd müəyyən edək. Bu ədədlər 600 və 900 olacaqdır. Hər 2 ədədi 3-ə böldükdə alınan qismətləri qeyd edək. Bu 200-ə bərabərdir, bu isə 300-ə bərabərdir. 684 özü 600-ə daha yaxın olduğundan bu deməkdir ki, bizim qismətimiz də 200-ə daha yaxın olacaq. Artıq qismət məlumdur. İndi isə gəlin verilmiş bölməni yazılı şəkildə qeyd edək. 684 bölünsün 3. Yenə də bölməyə yüzlük mərtəbə vahidindən başlayacağım. 6 yüzlüyü 3 3-ə böldükdə qismətə 2 yüzlük yazacağam. Nəticənin doğruluğunu, yəni qalığın qalıb qalmadığını yoxlamaq üçün 2-ni 3-ə vurub yüzlükləri çıxıram. Daha sonra bölməni onluqlarla davam etdirirəm. 8 onluğu 3-ə böldükdə qismətə yenə də 2 əlavə edirəm. 2-ni 3-ə vurub qalığın qalıb qalmadığını yoxlayıram. Bu zaman 2 onluq qalıq qalır. 2 onluğu 3-ə bölmək mümkün olmadığından təklikləri 2 onluğa əlavə edirəm və nəticədə 24 təkliyi alıram. 24 təkliyi 3-ə böldükdə bu zaman qismətə 8 ədədini yazıram və təkrar 8-i 3-ə vurub qalığın qalıb qalmadığını yoxlayıram və nəticədə qalıq 0-a bərabərdir. Beləliklə, aldığımız qismət həqiqətən də 3 rəqəmlidir və həmin qismət 200 ədədinə daha yaxındır. Deməli, qisməti düzgün təxmin etmişdik. Sonda isə yenədən gigiyena qaydaları haqqında sizə məlumat vermək istərdim. Məsafə saxlayaq, özümüzü və başqalarını qoruyaq, əllərimizi tez-tez və qaydalara uyğun yuyaq, təhlükəsiz istirahəti seçək, kütləvi tədbirlərdən çəkinək, bildiyimizi və bacardığımızı başqalarına ötürək. Sağ olun, sağlam olun. Gələn dərsimizdə görüşənə qədər. Hələlik. Hello children. Hello everyone. How are you? Are you ready for the lesson? Good. So last time we have studied the UK. This is the flag of the UK, if you remember. The UK or the United Kingdom. Let's see what you remember from the last lesson. So here are some questions for you.
How many countries are there in the UK? 5, 10, 4. So how many countries are there in the UK? There are 4 countries. Second, where do Scottish live? Do you know the country where do the Scottish live? Of course, the Scottish live in Scotland. What is the symbol of Wales? Can you guess the symbol of Wales? You can see it on the screen. The leek and the daffodil. Right, the leek and the daffodil, they are the symbols of Wales. And the last, what is the capital of England? The capital of England is London. Today we will speak about London. So, London is the capital and the largest city in the UK. London is the biggest city in Europe. The tallest building in London is the Shard, which is 310 meters tall. You can see it on this screen. The River Thames flows through London. The River Thames, you can see it in this picture, flows through London. Tower Bridge has stood over the River Thames in London since 1894. It takes 61 seconds to open Tower Bridge. As you can see here, to open Tower Bridge, which opens about 1,000 times in a year. You can see the Tower Bridge in this picture and how it opens about 1,000 times in a year. Next is Big Ben. So Big Ben is not actually the name of the clock or the tower. It's the 13-ton bell inside this clock. The tower is known as St. Stephen's Tower, but most people call it Big Ben. So most people call it Big Ben, but Big Ben is actually the bell inside this tower. Next. Next is the Parliament. The House of Parliament has 1,000 rooms. Imagine, 100 staircases, 11 courtyards, 8 bars and 6 restaurants, but none of them are open to public. As you can see, this is the House of Parliament. 1,000 rooms inside, lots of restaurants, courtyards, bars, but they are not open for the public. The Queen. The Queen of England is Elizabeth II. She is the only person in the UK who is allowed to drive without a license. She owns an elephant, 2 giant turtles, and even a jaguar. So she has got an elephant. She has got 2 giant turtles, very big giant turtles, and even a jaguar. She is the Queen of the UK. And the last is Buckingham Palace. Buckingham Palace is the Queen's official residence. It has 775 rooms, 19 staterooms, 52 royal and guest bedrooms, 188 staff bedrooms, 95 offices, and 78 bathrooms. And now let's remember what we have studied today. The first question. What is the name of the clock? Look at the picture. Can you guess? Most people call it Big Ben. Second, who is the Queen of the UK? Do you remember? Right. Elizabeth II. And one more. What animals does the Queen have? She owns an elephant, 2 giant turtles,
and a jaguar. As you know, the coronavirus is around us, so let's remember to wash our hands. To wash our hands, first we need to wet our hands with water. Second, we apply some soap. Number three, we need to rub our hands for 20 seconds. Number four, you rinse and dry your hands. Wash your hands often and be safe. That's all for today. Thank you for watching. Thank you for your attention. I'll see you next time. Bye-bye.